Salam əziz şagirdlər, sizlər üçün növbəti sınağın izahını verəcəyəm. Əvvəlki videolarda olduğu kimi bu dəfə də sınağın PDF formatını və dinləmə mətnini videonun aşağısından təsvir bölməsindən yükləyib işləyə də bilərsiniz. Əvvəlcə dinləmə tapşırıqlarına baxaq. Dinləmə tapşırığı imtahanda 2 dəfə səsləndirilir və hər səsləndirilməzdən öncə sizin 2 dəqiqə vaxtınız olur ki, suallarla tanış olasınız və birinci səslənmədən öncə siz 2 dəqiqə ərzində ikinci və üçüncü suallarla tanış ola bilərsiniz. Və dinləmə vaxtı yalnız həmin ikinci, üçüncü suallara baxıb cavablar tapmağa çalışa bilərsiniz. İkinci dəfə səslənmədən öncə isə 4, 5 və 6-cı suallara baxıb doğru cavabı dinləyərkən tapa bilərsiniz və sonda da tapdığınız 5 cavaba uyğun mətnə ad seçə bilərsiniz. Mətn birinci sual təbii ki, bu olur mətn nə barədədir? İkinci hansı düzdür? Üçüncü, Pavarotti New York'da nə edirdi? Dördüncü, Pavarotti başladı musiqi yarışlarına harda? Pavarotti London Opera House'da oxuyub niyə? Çünki tamamlamalıyıq. Altıda isə bir sifət Singer sözünü təsvir edir. İndi mən sizlər üçün dinləmə mətnini qoşacağım və bir yerdə sualları tapmağa çalışacağım. Luciano Pavarotti was from Italy. He was a very famous opera singer of the 20th century. Aha, altıncı sualda bizə deyirdi ki, Singer sözünü təsvir edən sifət artıq bir cavab çıxdı. Famous. Famous opera singer. At first, Luciano wanted to be a football player and a singer. Əvvəlcə nə olmaq istəyirmiş? Futbolçu və singer, müğənni olmaq istəyirmiş. As a young boy, he listened to famous singers on the radio and attended the city's chorus. Bəli, gənc olarak onu məşhur müğənnilərə radioda qulaq asmışdı, artıq ikinci sualın cavabı çıxdı. He later said that this was the most important experience in his life and inspired him to be a professional singer. Singer sözünü təsvir edən bir sifət də eşitdi, professional. When he grew up, he worked as a teacher. He had singing lessons when he wasn't at school. Painting was one of Pavarotti's favorite hobbies. He exhibited the collection of his own works in New York. Aha, deməli New York'ta neydi bu? Öz rəsm əsərlərindən ibarət kolleksiyasını təqdim edib, bir dostaya qulaşaq. Was one of Pavarotti's favorite hobbies. He exhibited the collection of his own works in New York. He had great successes in painting and opera. In 1963, he sang in London Opera House because another actor was ill. Soon he became Pneumonia London Opera House'da okumalı olup çünkü diğer aktör hastaydı. Popular and began to give television performances. He started his own singing competitions in Philadelphia. Dördünde cevap çıktı. He sang before the Football World Cup in Italy. Millions of people watched his concerts on TV and then bought his CDs. People still listen to his CDs and love his beautiful singing. Hello. Deməli, mətndə nə barədə idi? Pavarotti, yəni məşhur bir opera müğənnisi barədə. 1B, 2D, 3A, 4A, 5Y, 6 isə famous və yaxud professional. İndi isə qrammatika sualları ilə tanış olaq. 7-ci sual bağlayıcıdır. The boss or deyə bir bağlayıcı yoxdur, Ida nor yoxdur, Nayda or yoxdur, ayda end yoxdur. Tərcüməsiz bilirik ki, doğru cavab Y variantı. 8-ci sual fiilin forması. İstəyir bizdən düzgün forması. Yəlik əvəzliklərindən sonra gerund, yəni fiilin aingili forması gəlir Y. 9-cu sual passive voice. Çox rahat bir sual.
Coffee tamamlamız keçir əvvələ. Grow da indiki zaman olduğuna görə is grown ye variantı. Onun sual tamamlıq budaq cümləsi, tamamlıq budaq cümləsinin ikinci tərəfi sual formasında olmaz. Yəni was he, have keçsin əvvələ, wasn't he, belə bir şey olmaz. Nəqli formada olmalıdır. Yəni birinci mübtədə gəlməlidir, sonra xəbər. Mübtədə, they, sonra xəbər. İki variantımız var. Birinci tərəfdə wanted keçmişdə olduğuna görə, ikinci tərəfdə have to yox, had to verməliydik. Ona görə də ye variantı. 11-ci sual. Dünən saat 10:15-də, 11:15 dəqiqə işləmiş, keçmiş davam edici zaman ya was preparing ya da were, bil təkdə olduğuna görə was preparing B. 12-ci sual, modal, you cut the grass, I'll do it later. Mən sonra edəcəm, mən sənin otları kəsməyə və ehtiyac yoxdur, gərək kəsməyəsən 1-3 B variantı. 13-cü sual, maraqlı sualdır. Görürük ki, 8 söz var. Belə suallarda artıq çətinləşir özümüzdən cümləni qurmaq. Xüsusilə də bu təyin budaq cümləsində. Ona görə variantlardan getmək lazımdır. Başlayaq A variantından. Is Hyde Park a wonderful place? Aha, hələ ki düz gedir. 6. Where spent? Deməli, where spent biz götürə bilmərik. Where-dən sonra spent gələ bilməz. Ona görə 6-7 variantlarını silirik. 2 variantımız qalıb. C-yə baxaq. Hyde Park 6. Where many Londoners spent their weekends? Deməli, Hyde Park, haradakı çoxlu Londonlu həftə sonunu keçirir. Is a wonderful place. Gözəl yerdir. Doğru cavab C variantı. Y variantı niyə səhv oldu? Çünki is a wonderful 5 place 4 Hyde Park 6 where burada artıq is a wonderful place Hyde Park yox, is Hyde Park a wonderful place olmalı idi ümumiyyətlə səhv versiyadır. 14-cü sual. It was raining. Rain özündən sonra zərf istəyir. Burada da zərf hardly sözüdür, heavily sözüdür və slowly sözüdür. They didn't go out. Onlar çölə çıxa bilmədilər. Çünki it was raining hardly. Güclə yağış yağırdı. Yəni demək olar ki, yağış yağmırdı. Yox. Heavily. Güclü yağış yağırdı. D variantı. 15-ci sualda let's ilə tag question'da biz həmişə shall we veririk. 11-ci sinifdə keçilir bu. B variantı konkret qaydadır. 16-cı sual nida cümləsi. What-la 4 komponent gəlir və A variantında deyilir 4 komponentdir. Doğrudur. Digər variantlar niyə səhvdir? A boring man olmalıydı. How article olmaz. Is isə səhvdir. 17-ci sual söz önü way ilə həmişə on işlənir, birləşmədir. On my way home, evə gedən yolda. I met a friend of mine. Bir dostumla qarşılaşdım. Jack adlı, bu da birləşmədir. By name Jack, D variantı. 18-ci sual uzlaşma. The number of ilə xəbər təkdə olur. 2, 4, B variantı. 19-ci sual söz ehtiyatı ilə bağlı sual. The population of the country was 4 million 50 years ago. 50 il əvvəl şəhər ölkənin əhalisi 4 milyon idi, indi 8 milyon. Deməli, əhali nə edibdi? Doubled, 2 dəfə artıb. 20-ci sual, 5 ilə cəm olardı, 2 ilə cəm olardı, çıxdıq, 6 ilə cəm. Yesterday storm, dünənin tufanı doğrudur, 2-4 A variantı. 21-ci sualda pronoun əvəzliyi çox vaxt uşaqlar we-yə baxıb ourselves verirlər. Amma not only olan cümlələrdə biz selfie not only-dən sonra gələn sözə uyğun veririk. Yəni tamamlıqla will-icə görə itself. People da isimdir, bitişi its olur, a variantı. Biz təkcə kəndin özünü yox, həmçinin onun insanlarını da xoşladıq. 22-ci sual sifətin üstünlüyü dərəcəsi ilə D artiklı işlənir. Britaniya ölkələrlə artikl olmur. Ben Nevis dağdır. Dağ tək olduqda, əgər dağ silsiləsi deyilsə, təkdirsə artikl olmur. C variantı. Və mətn, ötən videolarda da qeyd etdiyim kimi, mətnə işləməyin ən yaxşı qaydası. Əvvəlcə mətnlə tanış olmaqdır. Newton bütün dövrlərindən böyük alimlərindən biri 1642-ci ildə İngiltərədə Lincolnshire kəndində doğulub.
Cambridge Üniversitesi'nde riyaziyyat oxuyub ve 1665-ci ildə dərəcə alıb. Newton üç böyük kəşf eləyibdi. Riyaziyyatın qollarının, yəni sahələrinin kəşfi, ağ işığın xüsusiyyətinin kəşfi, bir də qravitasiya, yəni deməli cazibə qüvvəsini. Bu kəşflər hələ də vacibdir müasir deməli elm üçün. Newton həmişə maraqlanıb işığın problemi ilə. Çox insanlar göy qurşağının rənglərini görürlər. Yalnız Newton nümayiş elətdirib öz təcrübəsi ilə ki, əslində ağ rənglər bu rənglərdən ibarətdir. Yəni göy qurşağı sadəcə ağ rəng fonunda o digər rənglərə mələ gəlir. Bir dəfə bağda onun diqqətini bir düşən, ağacdan düşən alma diqqətini cəlb eləyir. Öz-özünə sual verir ki, niyə alma perpendikulyar düşdüyü yerə, niyə o sidewards, yan tərəfə və yaxud upwards, yuxarıya tərəf getmədi? Cavab da təbii ki, cazibə qanununun, nəzəriyyəsinin, yəni bu sualın cavabı cazibə qanunu oldu. Mən mətn nə barədə? Newtondan danışır və Cambridge-dən yox, fizika problemlərindən yox, Newtonun ilk kəşflərindən yox. Yəni, məşhur bir alim. Yəni, kim? Newton barədə. 24-də hansı verilməyib? Onun motion, hərəkətlə bağlı başqa qanunlar irəli sürməsi barədə mətndə yox idi axı. Yalnız cazibə qanunu barədə var idi hərəkətlə bağlı. 25-də Newton kəşf etdi ki, ağ rəng yalnız bir rəngdən ibarətdir. Yox, o kəşf elədi ki, ağ rəng müxtəlif rənglərdən ibarətdir də. Bu göy qurşağı əslində ağ rəngdir və o bir neçə rəng, 7 rəng kimi görünür. 26-cı sual. O ideya, hansı ki cazibə qanunun kəşfinə gətirdi, ilk dəfə Newtonun ağlına necə gəldi? Cazibə qanunun üzərində işləyərkən, xeyr, bağda bir ağacdan almanın düşməsi ilə ağlına o ideya gəldi. 27-ci sualda, düzgün fikir, Newton yalnız 17-ci əsrdə məşhur idi, yox, bütün dövrlərin deyirdi. Kəşflərinin əhəmiyyəti yoxdur, səhvdir. Newton təhsilini Cambridge Üniversitesində alıb? Bəli, çox asan bir sual. 28-ci sualda ikinci abzasdan bunu götürməli, bu definition uyğun ki, elmi test hansı ki edilir tədqiq eləmək üçün ki, nə baş verir və to gain new knowledge, yeni bilik əldə edirsənsə, ikinci abzasdan buna uyğun gələn söz hansı sözü idi? Experiment sözü idi, yəni yazırıq an experiment. 29-cu sualda isə iki sifət yazmalıyıq Newton kəşflərini təsvir eləyən. Biri great sözü idi, digəri isə baxaq görək. These discoveries are still important. Bu kəşflər hələ də vacibdir. Deməli, great və important sözlərini yazmalıyıq ki, ikisi. Amma iki sifət deyəndə siz bir sifət yazsanız, o zaman tam bal yox, yarım balla qiymətləndirilir. Və 30-cu sual öz sözlərimizlə tamamlamalıyıq. Made a great contribution to the modern science. Müasir elmə böyük töhfə verdi. Nə böyük töhfə verdi? Burada deyir, bu kəşflər hələ də vacibdir müasir elmə. Bu kəşflər, deməli, biz bu kəşflər bilmirik hansı kəşflərdən geri söhbət. Deməli, necə yazmalıydıq? Yazmalıydıq Newton's discoveries. Ki olsun öz sözümüz. Və yaxud discoveries by Newton və yaxud discoveries made by Newton və yaxud discoveries which were made by Newton bu və s. bu dəqiqə üçün ağlıma gələnlər bunlardır. Yəni, bu formada yazmış olsaydınız, öz sözlərinizdən hesab ediləcəkdir və tam balla qiymətləndiriləcəkdir.